Deməli, avtomobil istehsalçıları ilə bağlı belə bir fikir var. Köklü şirkətlər, yaşı 100 il, 80 il, 90 il olan şirkətlər var. Bunlar ən reytingli şirkətlər hesab olunurlar. Və onların arasında belə bir qayda var ki, sən nə qədər illər boyu ənənəvi avtomobillər istehsal edərək, nə qədər yaxşı avtomobillər istehsal edəcəksənsə, o qədər sənin daha çox istifadəçin olacaq. Amma avtomobil bazarında bu ənənəvi qaydalardan savayı həm də cəngəllik qanunları var. Hansı ki, cavan şir gəlir, hamının ağzını əzir və taxta oturur. Bugün icmalımızda zikrdir. İnsanlar avtomobili istifadə edəndə nə üçün istifadə edir? Yəni müəyyən bir müddətdən sonra onu dəyişmək üçün. Və mən Audi-də elektromobildə gedirdim və daim bu fikrim var ki, 3 ildən sonra, 4 ildən sonra, 5 ildən sonra növbəti elektromobilim nə ola bilər? Yeri gəlmişkən bu avtomobil mənim fikrimi dəyişə bilər ha. Həmin vaxta qədər artıq bu avtomobilin biraz daha üst versiyası da olmuş olacaq. Söhbət Geely Volvo konserninin birgə istehsal etdiyi Zikr avtomobilindən gedir. Bəli, Zikr deyil. Zikrdir. Və bunun zikir dediyimiz ərəb sözünlə heç bir əlaqəsi yoxdur. Ona görə gəlin birinci qısa tarixə gedək. 2016-cı ildə Avropada bir brend təqdim olunur. Söhbət Link & Co şirkətindən gedir. Bu brend, ki avtomobilin önündən baxanda Link & Co-nu xatırladır bizə, bu brend Avropada satılacaq Çin və İsveç markasının birlikdə simbiozundan yaranmış bir avtomobildir. Və Link & Co həmçinin Avropanın bir çox ölkələrində Volvo adı ilə də satılacaq. Və ona görə bu Zikr 2022-ci ilin sonundan, 2023-ün əvvəlindən Avropa bazarına girəndə həm Volvo, həm də Link & Co adı ilə satılacaq. Hə, indi isə ortada bir sual yaranır. Zikr nədir və bu avtomobil nələri bacarır? Bu, Geely-nin ilk sub-brendidir ki, premium segment elektrik avtomobil olaraq düşünülüb. Və məsələ budur ki, bu avtomobilin ölçü vahidi Çin bazarı deyil. Bu avtomobil ilk olaraq Çində təklif edilsə də, dünya üçün nəzərdə tutulub. Adının mənası ərəbcədən deyil. İlk hərflərin açması zero emission-dır. Havaya atılan qazların səviyyəsi sıfır. Növbəti hərflər Electric Evolution Era deməkdir. Sonu isə KR. Krypton, İ-siz, tatsız və rəngsiz qaz. Geely-də artıq Zikr Smart Technology kampaniyası yaradılıb və 001 ilə işin çox güclü startı verilib. Bu avtomobil bir zamanlar konsept olan Link & Co Zero-nun eynisidir. Formatı isə tam olaraq Porsche Taycan Cross Turismo ilə eynidir. Bu, iri bir liftback-dir. İlk diqqətimizi çəkən iri təkər bazasıdır. 3005 mm. Təkər diametrləri maksimum 22 düym ola bilər. Avtomobilin aerodinamik dirənci 0.23-dür. Avtomobilin uzunluğu 4970 mm, eni 1999 mm, hündürlüyü isə 1560 mm-dir. Avtomobil aerodinamik olduğundan bu onun sürüş məsafəsinə də təsir göstərir. Avtomobilin eni 2 metrə yaxındır. 1999 mm. Bu sinifdə yeri gəlmişkən bu endə avtomobili yoxdur. Təbii ki, avtomobilə arxadan baxdıqda Panamera-nı xatırladacaq sizə. Ki bunun mübahisəsi yoxdur. Amma ön hissədən Link & Co-dur. Və mən ötən günlərdə Paris avtomobil sərgisində olanda Paris'də də Link & Co görəndə dedim, adamlar bazara girir ki. Və əgər Zikr Avropa bazarına girirsə elektromobillə, bu o deməkdir ki, yuxarı sinif, high class dediyimiz yuxarı sinif elektromobillərin arasında əsas pay sahiblərindən biri olacaq. Təbii ki, Volvo imzası ilə. Avtomobilin təhlükəsindən Volvo cavabdehdir. Avtomobilin dizaynını Volvo və Geely mühəndisləri birgə cavabdehdilər. Və avtomobilin ön hissəsinə baxanda onun siluetinin aerodinamik olduğunu görmüş oluruq. Həm işıqlarda, çünki bu işıqları elə belə eləməyiblər, bu aerodinamikaya xidmət edir. İki, qapı. Qulplarının içəriyə doğru yerləşdirilməsi aerodinamikadan xəbər verir. Düyməni basırıq və gözləyirik, qapı özü açılacaq. Sadəcə cibimizdəki kartla avtomobilə daxil olmuş olur, amma avtomobilə müxtəlif cür daxil olmaq olur. Face ID ilə daxil ola bilirik,
kartla daxil ola bilirik. Deməli, adicə bildiyimiz belə mexanika açdın, oturdun, maşını işə saldın. O cür avtomobilə daxil olmaq olur. Üstə gəl, təbii ki, Azərbaycan üçün biraz o qədər də aktiv deyil, app vasitəsilə də avtomobilə daxil olmaq olur. Yəni, bildiyiniz Tesla'nın elədiyi təcrübəni elə app vasitəsilə də avtomobildə tətbiq etmək mümkündür. Qapını da bağlamaq istəyirsə, sadəcə düyməni basırıq, qapı bağlanacaq. Daha vacib məqamlardan biri avtomobilin bütünlüklə kameralardan ibarət olmasıdır. Bax, burada bir dənə kamerası var. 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 Öndə kamerası var. Və hörmətli Avropalılar, bu sizin yağlığınıza gəlməyib. Gəl bura. FM, AM, DAB antena var ha. Onun altında da kamera var. Yəni bu avtomobil bütünlüklə 360 dərəcə kameradan örtülüb. Avtomobildə Geely Coolray-də gördüyümüz video registrator var idi ki, o registrator funksiyası da var. Yəni video registrator almağa ehtiyac yoxdur. Və əsas məsələlərdən biri burada avtopilot var. Düzdür, buradakı avtopilot 2.0-dır. Update-lər vasitəsilə bunu 2.5 və 3-cü nəsil avtopilota keçirə bilərsiniz, amma bu Bakıda işləməyəcək. Bu Çində işləyəcək. Çünki Çin xəritəsində falanlar aktivdir. Amma həmin o avtopilot 2.0-ı siz avtomagistrallarda, məsələn Bakıdan Qazaxa qədər avtomagistralda düz yolda istifadə edə biləcəksiniz. Keçək avtomobilin arxa hissəsinə. Arxa hissədən isə stoplar çox unikal hazırlanıb. Adətən avtomobil istehsalçıları avtomobillərin ön və arxa hissəsini belə ştamp eləyirlər və sən ona baxanda deyirsən ki, hamısı bir-birinə fərqlənir ki. Amma Zikr'da ki burada 001-in olması. Mən artıq təsəvvür edirəm nömrəni burada. Nə bilim 77 o 001. Mən o nömrəni təsəvvür edirəm. Kimsə o nömrəni eləyəcək. Bu 001 ilə nömrə. Nə 56 001 kimsə eləyəcək onu. Əminəm 111 eləyən olacaq. Hansısa bir variantlarda 001 nömrəni də üzərinə qoyanlar olacaq. Əminəm buna. Amma 001 yazın. Fikir verirsə bir çox Çin maşınlarında məsələn ad bütün onun avtobioqrafiyasını yazırlar avtomobilin arxa hissəsinə. Bu doğru deyil. Ona görə minimalistik yanaşıblar. Zikr 001. 001. Sabahları Zikr bunun kiçiyi çıxacaqsa Zikr 003 olacaq. Və rəqəm sadəcə olaraq avtomobilin komplektasiyası, böyüklüyü, həcmi, gücünə uyğun olaraq dəyişə bilər. Çox yaxşı addımlardan biridir. Kənarında da belə qırmızı kant da veriblər 001-in qırağına. Burada onun həm də gücünü göstərirlər. Çünki bu avtomobilin bateriyası və gücü inanılmaz dərəcədə çox yaxşı bir performans verir. Bateriya məsələsində biz Çinlilərlə mübahisə edə bilmərik. Çünki dünyanın ən böyük bateriya istehsalçısı Çindir. Ən güclü bateriyalar onlar istehsal edir. Hətta Amerikanlar belə bateriyanı Çinlilərdən alır. Ona görə Çinlilərin işini küçümsəməyin. Bu arada Zikr Euro NCAP-dan keçib. Təsdiqlənib, mən Paris avtomobil sərgisində olanda artıq bazara daxil olacaq Çinlilər haqqında məlumatı əldə etmişdim. Euro NCAP-ı deməli keçib, təsdiqlənib. Lincoln Co-nun Frankfurtda zavodu var və bu deməkdir ki, Avropalılar möhkəm dayanın, Volkswagen Group möhkəm dayan, gəlirlər. Bu arada Geely şirkəti əlində olan markaların sayına görə Volkswagen Group-u üstələyir. Keçirik bagaj hissəsinə. Bagaj hissəsi təbii ki, biraz balacadır. 450 litrə yaxındır. Amma bu bir liftbackdir və rayona gedəndə sizin bura təbii ki, meyvə tərəvəz yığmaq kimi bir böyük bir arzunuz yoxdursa, məncə kifayət eləyir. 450 litr kifayət eləyər. İkinci mərhələsi var, hansı ki, burada da kiçik yüklərinizi aslaca ora yığa bilərsiniz. Və məncə, ola bilər ki, səs sistem var, ola bilər ki, bagaj həcminə görə, məsələn, Tesla Model X-a udusun. Amma bu avtomobil çıxanda avtomobil mühəndisləri dedilər ki, bu avtomobil Model X kimi sürətlənə bilər, Model X kimi məsafə qət edə bilər, premium segmentə aiddir, amma Model X-dən daha ucuzdur. Bu avtomobilin bir dənə mənfi tərəfi var, o da bagaj həcmlərindən bağlıdır. Məsələn, Tesla Model X-də biz test etmişik. Bu arada Azərbaycanda ən çox elektromobil test edən avtoblogerəm ha. Məndən çox elektromobil test edən yoxdur. Pətdə də vay. Yazın onları alta. Ən çox elektromobil test edən adam. Cadın! Çıxdı. Hə, bu arada. Bu hissəsində Model X-də daha böyükdür. Həcm olaraq məndə Audi-də daha böyükdür. Amma bu hissə, bax, belə bir çantanız olur. Bu çantanızı yerləşdirə bilərsiniz. Amma düz deyil, çantanızı bura niyə qoyasınız ki? Məsələn, siz hansısa bir kafeteriyaya gəlmişsiniz belə, kompüterə açırsınız kapotu, çantanızı belə qoyursunuz. Yəni, trip atmaq üçün şey deyil bu. Bu sadəcə belə elektrik cərəyində qoşmaq üçün naqillərin qoyulması üçün bir yerdir. Bu arada sizə maraqlı bir məlumat verim.
Deməli, istehsalçılar öz aralarında razılığa gəliblər ki, bu gizli bir plan idi, indi isə açıqdır. Artıq avtomobillərin üzərində evdə qoşmaq üçün naqil verməyəcəklər. Ən çətin bu barədə dilə tutulan şirkətlərdən biri Volkswagen qrupu idi, onlar da razılığa gəldilər. İlk olaraq bunu Tesla təklif elədi, daha sonra digər istehsalçılar da buna qoşuldular. Səbəb nədir? Sizə evdə naqilə qoşulmaq üçün verilən cihazın gücü 7 amperdir. Bu isə aşağı yuxarı saatda 1.75 kilovat saat enerji alınması deməkdir. Bu deməkdir ki, siz əgər zikri toka qoyacaqsınızsa evdə ki, bir çoxlarında bu 7 amperdir. Bu isə 45 saata başa gələcək. Bunlar da deyirlər ki, arkadaşlar, bu heç kim 45 saat evində maşını toka qoyan deyil. Gəlin biz belə bir şey edək. Sən maşını alanda, rəsmi salondan alanda, orada sənə uyğun olan naqillər satılsın. Sən də deyirsən ki, qardaş, mən istəyirəm 1.75 kilovat verən naqil ver mənə, 7 amperliyi ver. O birisi desin ki, yox, mənə 16 amperliyi birini ver. O birisi desin ki, yox, məndə 35 amperliyi bir şey olsun. Yəni, sənə seçim verir. Düzdür, burada biraz mobil telefon istehsalçılarına bənzəməyə başladılar. Hamısı başlıqları itir ki, hamıda 100B var. Amma bu avtomobili 100B ilə biz cərəyana qoşa bilmərik. Yəni, artıq nə gəlirsə avtomobillərin üzərində o 7 amperli başlıq, qənimətdir. Bundan sonra qoymayacaqlar onu. Artıq Volkswagen Group da buna razılaşdı. Çünki sən artıq salonda özün seçəcəksən ki, sənə uyğun olanı nədir. Hə, yeri gəlmişkən tok yığmağından danışırıqsa, bu avtomobildə iki tok yeri var. Biri öndədir, biri isə arxadadır. Deməli, birincisi, heç də hər yerdə rast gəlmədiyimiz adi 3 fazaya qoşula biləcəyimiz tok yeridir. Çində çünki daha çox sürətli şarj etmədən istifadə edirlər. Bu şeylər hamısı Avropa üçün gəlir. Amma Zikrin Avropa versiyasında sürətli şarj etmək üçün olan yerində o CHAdeMO-ya qoşulma hissəsi olacaq. İkinci yer isə məhz bildiyimiz sürətli şarj üçün nəzərdə tutulmuş yerdir. Çox maraqlı məsələdir ki, Volkswagen qrupu ilk dəfə təqdim edəndə 150 kilovat təqdim etmişdi ki, 150 kilovatdan sürətli şarj edə bilir. Taycan da bunu elədi, mən də Audi də elədi. Çinlər dedilər ki, biz daha, bir dəqiqə deyəm, biz daha fantastik şey eləyəcəyik. 360 kilovat saat. Harada var belə enerjidə? Bu boyda tok harada var? Amma adamlar dedilər ki, sən 360 kilovat saat sürət verə biləcək yerdən avtomobili şarj edə bilərsən. Bateriya haqqında mən ayrıca danışacağım, amma avtomobilin tok yığması haqqında deyim ki, 20%-dən 80%-ə buradan 30 dəqiqəyə yığır. Yəni sizin 20% tokunuz varsa, gəldiniz Aspetrolda dayandınız, orada 50 kilovat saatlik batareya nöqtəsidir, vurdunuz, yarım saat vaxtınız gedəcək. Amma və lakin burada inverter var. Ona görə 360 kilovat saat deyir. Bunun içərisində inverter onu 360 kilovat saat batareyanı alır. Yəni nə qədər çox sürətlidirsə, maksimum belə də sovuracaq oradan enerjini, qonşularınızın işığı da sönə bilər. Zarafat eləyirəm. İkinci əsas məqamlardan biri isə budur ki, 5 dəqiqə ərzində 120 kilometrlik məsafənin enerjisini yığa bilir. Bax, o inverterlər əsas köməkçisi odur. Sənə lazımdır, məsələn, bir məsafəni qət elədin, sənin nə qədər məsafən qalıb, 80-90 kilometrli məsafən qalıb, 5 dəqiqə toka qoyursan, 120 kilometr məsafən var. Bax, bu çox yaxşı, Rusun sözü olmasın, fişqalardan biridir. İndi isə bunun altında hansı batareya var, onun gücü nədir? Bu haqda məlumatı eşidək, bir mariflənək görək bu zikrin içərisində nə var, daha sonra salonda eləşəcəyik. Avtomobilin platforması Geely şirkəti tərəfindən hazırlanmış SEA davamlı təcrübə arxitekturası kimi tərcümə edilən arxitekturadır. Bu SEA arxitekturasının üzərində Volvo-nun avtomobilləri də yığılacaq. Zikr 001 pneumatik adaptiv askıya sahibdir ki, bu zaman onun hündürlüyü 117 mm-dən 200 mm-ə qədər dəyişmək mümkündür. Dönmə bucağı 5,9 metrdir. 3 modifikasiyada təklif edilir. 1 motorlu, 272 at güclü, 100 kWh-lıq batareya. Bu, ən uzun məsafəli versiyadır. NEDC ilə 712 km məsafə qət edir. Bu versiya daha az sürətlənir. 0-dan 100-ə 6,9 saniyə. Tam ötürücülü versiya isə 544 at gücünə malikdir və 0-dan 100-ə 3,8 saniyəyə sürətlənir. Amma batareyası 86 kWh təşkil edir və bu 526 km məsafə qət etmək deməkdir. Üçüncü versiya isə 100 kWh-lıq batareya sahibdir və
606 km məsafə qət edir. Bateriyası da çox güclüdür. 360 kWh-lıq enerji mənbəyinə belə qoşula bilər. Bu isə qısa vaxtda 120 km məsafə üçün enerji yığmaq deməkdir. Oh! Deməli belə. Qəşəngdir. Yavaş-yavaş 3 ildən sonra, 5 ildən sonra hansı avtomobilə keçəcəyim barəsində fikirlər formalaşmağa başlayır məndə. Deməli, tavan komplektasiyadan asılı olaraq tündləşdirilmiş və ya ağ ola bilər. Ki bu panorama olduğuna görə və lük olmadığına görə sizə tövsiyə olunan ən birinci məqam odur ki, bu tündləşdirilmiş olsun. Və günəşin parlaqlığından asılı olmayaraq içəri həm D vitamini daxil olmuş olur, həm də sizi yandırmır. 2. Oturacaqlar çox rahatdır. Yüksək keyfiyyətdə dəri. Saplar yeri gəlmişkən imitasiya deyil, orijinal tikilmə saplardır. Həm öndə, həm də arxada. Cili fərqini deyim də sizə. Cili fərqi. Rəngli təhlükəsizlik kəməri. Tugella'da qırmızı rəngdə olanı. Və bu rənglər fərqlidir. Qırmızı da ola bilər, yaşıl da ola bilər. Təbii ki, bunu seçəndə içərdəki tikiş rənginin ayrıca görmüş oluruq. Ambient lights. İçəridə yenə də bax burada dərinən. Yəni, oturanda sən premium elektrokara oturduğunu görmüş olursan. Və deyim sizə ki, həqiqətən konfet. Maraqlı məqamlardan biri dəli bir söhbətdir. Deməli, oturup, salon superdir. Yəni, indiyənə qədər gördüyüm Çin avtomobillərinin arasında ən yaxşı salon buradadır. İndiyənə gördüyüm Çin avtomobillərinin arasında ən yaxşı salon buradadır. İki, oturmuşuq avtomobilə. Əflatun və Canındar, hazırsınız? Əyləci basırıq. Qapı bağlanır, oturacaq da bizə istədiyimiz yerə gətirir, çıxarır. Dəlixana da, bu nədə o? Oyda! Deməli, iki dənə ekran var. Kiçik, təbii ki, monitor, hansı ki bizə sürətimizi göstərir. Maşımız haqqında məlumat, qapı açıqdır və s. Adi, balaca, kiçik monitordur. İkinci monitor 15.5 düym ekrandır və 2K ekrandır. 2. Burada olan əməliyyat sistemi, təbii ki, bu Zikr Çin avtomobili olduğuna görə, bunun menüsü həm də ingilis və Çin dilindədir. Üçüncü məsələ, mən Teslaların, bütün Teslaları sürdüyümə görə, oradakı əməliyyat sistemi ilə tanış olduğumu deyim ki, bu Teslada olan Abolochka dediyimiz, amma bu Androidun üzərində, olan üzərindədir və çox rahatdır. Siz burada Androidun üzərində olduğuna görə, istərinizdən əpi filanı deməli, yükləyə bilərsiniz. İnternetə qoşula bilərsiniz, avtomobilə update internet vasitəsilə gəlir. İstədiyiniz şey haqqında məlumat ala bilirsiniz. Vurdu üzərinə çox sürətlə işləyir, təkər təzyiqindən tutmuş dərəcəsinə qədər təkərin bayırda olan temperatur, təkərin təzyiqi, keçirik drivingə. Deməli, 75% enerjimiz qalıb 456 km məsafə qət edə bilərik. Yeri gəlmişkən avtomobil bu full olduğuna görə deməli, hər oxda motor var, elektromotor var. Adi zikrlarda bir motorlu olanı da var. Təbii ki, orada komplektasiyasından asılı olaraq dəyişir. Məsələn, 700 km gedən zikr da o super long range, long range adlanır. Deməli, o 700 km getməsi üçün orada bir çox şeylərdən vaz keçiblər avtomobildə. Yəni, bu rahatlıqların bəziləri olmaya bilər. Amma ümumi dizayna baxanda, bax, məsələn, bu nappadır, orijinal tikilişlə. Bunu çox qəşəng eləyiblər. Cili şirkəti çox maraqlı gediş edir. Söhbətimizin əvvəldə dedim ya, bir dənə cavan şir gəlir və hamının ağzının burnu nəzər oturur taxta. Bax, həmin şeyi eləyiblər. Onların 100 il gözləməyə vaxtı olmadığına görə, deyiblər, gəl biz bunu tez bazar həll eləyək. Məsələn, Lotus misalında. Bilirsiniz ki, Lotus artıq dirilib və Lotusun crossoveri çıxacaq yaxın vaxtlarda. Lotus elektromobil hazırlanmasında təcrübəsi olan şirkətdir. Sual yaranır, necə? Elon Musk'ın Tesla'sının, Tesla Roadster'ı yəqin ki, hamı bilir və indi də var o. Tesla Roadster'ı Lotus hazırlayıb. Və Lotus'un 51%-i Cili'dədir. Dələn! Keçirik bu isə. Avtomobilin servis məlumatı 20.000 km-nin yeri. Bu arada elektromobillər 20.000 km-dən bir servisə getməlidirlər. Məndə yeri gəlmişkən 20.000 olub Audi-də.
Orada nə olur? Bateriyanın mayesini yoxlayırlar, təkərlər və s. Yəni belə bahalı bir şey deyil. Soyutma və qızma mayeləri, soyutma mayesini yoxlayırlar bateriyanın ki, hansı səviyyədədir. 20 min kilometrdən servisdir. Bu avtomobilin servisi varmı? Bu maşın Bakıya gəlirsə, deməli ehtiyat səsi də gəlir, servisdə olur. Heç bir problem yoxdur. Yəni bu bütünlüklə bu sistem Tesla'dan götürülmüş, onundan faydalanmış bir əməliyyat sistemidir. Amma tamamilə Çin modeli ilə işləmir, bəzə də Çinli ilişir falan ilişib eləmir və səs sistemi Yamaha'dandır. Səs idealdır. Bəli, Yamaha təkcə motosiklet istehsal etmir, mühərrik də istehsal edir, səs sistemi və musiqi alətləri də istehsal edir. Yamaha çox yüksək səviyyəli premium səs sistemi istehsalçıdır. Oturacaqlara baxdıqda oturacaqlar sportivdir. Yaşıl rəngdə təhlükəsizlik kəmərimizi bağlayır, çünki avtomobil içərisində yaşıl rəngdə tikişlər var. Sadəcə əyləci basırıq və avtomobili işə düşmüş olur. D attın və hərəkəti davam etdirirsən. Sadəcə səndə bir dənə kart olur, o kartla da hərək edirsən. Qalan nə məsələlərdir, bu avtomobil nə bacarır, yolda biləcək. Hər bir şey bax burada idarə olunur. Yəni sən nəyisə işə salırsan, sən nə indirsənsə, bütün bunların hamısı monitorda da elə Tesla'da olduğu kimi. Avtomobilin bir neçə idarə etmə rejimi var. Comfort, Eco, Dynamic, Snow, Sand, Offroad və Individual. Individualda biz askını idarə edirik. Burada deməli askı pneumatikdir. Ən aşağı həddən tutmuş, ən yuxarı həddə qədər 208 mm-də, hər hansısa 21 sm-ə çatır. Deməli, həm bu liftback olsa da yolsuzluq da ola bilir. İstəsək buradan yoxuşdan enmə, sürüşmə əleyhinə, duman işıqları və bütün bunların hamısını buradan idarə edə bilirik. Başqa bir məsələ, head-up displayimiz var qarşımızda. Bu head-up displayin maraqlı xüsusiyyəti var. Bir proyeksiya olaraq biraz sönüktür, amma vacib məsələlərdir. Bu isə visibility götürəndə biz atırıq, bura atdıq, kameranın keyfiyyətinə baxsan. Bu video registratordur, bizi yazır, o heç. Sonra biz nəyisə eləmək istəyiriksə, oturacağın tutaq ki, daha doğrusu sükanı idarə ediriksə, bax, fikir verirsən. Bunu basan da yuxarı. Sükanı özümüzə uyğunlaşdırmaq üçün buradan veririk və buradan da bax, bu sensor vasitəsilə idarə edirik. Üstəgəl istəyiriksə ki, bunu rejimi dəyişir, burada başqa şey görsəniz, onu da dəyişmək olur. Və ya hood display. Deməli, qarşımızda head-up display-i aşağı-yuxarı özümüzə görsənməsi üçün, necə görsənməsi üçün nizamlaya bilirik. Onun bucağını müəyyən edə bilirik bu sensor vasitəsilə idarə etməklə və parlaqlığını da bu sensor vasitəsilə idarə edə bilirik. Yəni, bütün bunların hamısını biz parlaqlığı maksimum artırıram. Buradan idarə edə bilirsən, save verirsən və salam. Yəni, hər şey buradan idarə oluna bilir. Hə, indi isə məncə hərəkət eləmək olar. Səs. Oy. Kosmik gəmi gedir elə bir, hə? Elə bir kosmik gəmi gedir. Deməli, mən sənə çox maraqlı bir məsələ. Burada da yəni kamera var, ha? Fikir ver. Bu həm də salonu çəkir, biləsən. Deməli, maraqlı bir şey danışım sənə. Hamı sual verə bilər ki, Volvo şirkəti özünün stagnasiya dövründən sonra birdən-birə bu qədər texnologiya, yüksək keyfiyyətli hibrid texnologiyası hardan əldə etdi? Yəni, Volvo-nun indiki hibrid texnologiyası, hansı ki, hal-hazırda Geely avtomobillərində də tətbiq olunur, digər hibrid texnologiyalardan fərqlidir. Çünki həmin hibrid texnologiyasından 0-dan 100-ə 4.5 saniyə yığmaq olur. Necə oldu bu? Ki, belə bir şey oldu. Geely Volvo şirkətinə 3 milyard dollar investisiya elədi. 3 milyard dollar. Bu az məbləğ deyil. Yekunda Volvo belə indiki o S90-larından tut, S60, S90, XC90, XC40, Geely-nin digər şeyləri onları tətbiq etməyə başladı. Yekunda biz Link & Co, Zeekr və ya digər modellərlə tanış olmuş olduq. Yəni deyim sənə ki, inanılmaz dərəcədə oyda qarşımızdan da Tugella, Geely Tugella deyir,
kosmos gönderir. Bize kosmos gelir de. Yani konkret olarak enerji gönderir. Bize signal gelir ki karşımıza şey gelsin. Sen bana dinle. Cili gelsin. Burada simsiz şarj etme var. Fikirlersiz necədir? Və fikir ver. Bu biraz candar sürücüyə tərəfdir. Yəni sürücü yönümlü bir avtomobildir. İkinci bir maraqlı məqamı mən sənə qeyd edə bilərəm. Bu maraqlı məqamlardan biri ondan ibarətdir ki, burada sürücünü kontrol edən kamera var. Hə. Çox maraqlı bir məsələdir. Bu kamera bizim yorğunluğumuzu yoxlayır. Deyə bilərsən ki, məndə də var bu. Düzdür, səndə var? Məndə yoxdur. Amma yorğunluğu yoxlayan da yəqin ki, bu qədər avtomobil çəkmirsən. Sistem olan maşını görürsən. Hə, sistem. O yorğunluq olanda nə edir? Sadə deyir ki, safla kopey. Məndə də elədir. Burada isə nə edir? Kondisioneri işə... Ola, motosiklet sürəni göstərir, kişi. Ola, motosiklet sürəni göstərir. Oy, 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 oy. Gəl, arxasına keçək. Oy, oy, baba, qabağımızda motosiklet sürəni. Maşında göstərdik, maşının yanından keçdim. Və motosiklet sürəni, gördün onu? Hə. O, tutdu onu. Hə, yəni, məndə də elədir. Deyir ki, qardaş, bəs, otur, kofi iç. Bunun təhlükəsizliyi sistemi ki, sıfırdan ən sonuncu detalına qədər təhlükəsizlik sistemini işə salan, oydu, necə qəşəngdə yandı? Necə qəşəngdə yandı? Sıfırdan 100-ə qədər bütün təhlükəsizlik sisteminə cavabdeh Volvo şirkətidir. Və bu avtomobildə kondisioneri işə salır, temperaturu aşağı salır. Bu şey yoxdur, sükanı. Vibrasiya verir ki, yorulmuşsan. Dur, rədd ol maşından. Yəni, bütün mümkün vasitələrdən istifadə. Mən bildiyim qədər heç kim bunu eləməyib. Hə. Ah. Başqa bir şey deyim sənə zikr haqqında. Ha? Zikr Guinness rekordlar, 2 dəfə Guinness rekordlar kitabına düşüb istehsal olunduğu vaxtdan, yəni istehsal olunduğu tarixdə 2021-dir ha. Ən yuxarı sürətdə slalom gedən avtomobildir. İndi sürəti görürsünüz. Və 50 deməli fişkalar yoxdur, plastiklər qırmızı. Avtomobillər arasında, onlar arasında ən sürətli, ən tez vaxt ərzində onların arasından, qırmızıların arasından keçən ən sürətli avtomobildir. Hər ikisinə görə Guinness-in rekordlar kitabına düşüb. İndi Çin avtomobili düşmənləri nə deyəcəklər görəsən ki, də, yəni, yax, onu da qəbul eləmirik filan. Amma ən yüksək sürətlə, 156-dır yoxsa 150 km sürətlə slalom drift eləyib. Yəni, driftlə maraqlı adamlar bilirlər ki, bu şey deyil, elə belə deyil. Maraqlı məqamlardan biri, əyləc öz-özünə basılır. Bir ayaqla idarə etmədə, sən desən ki, mən bir ayaqla idarə etmək istəyirəm, sən ayağı qazdan çəkirsən, əyləc öz-özünə belə yüngülvari basılmış olur. Aktiv təhlükəsizlik sistemləri var. Qəfil tormozlama olsun, zolağı tanıma olsun, işarəni tanıma olsun, sürəti seçmə olsun, qarşındakı avtomobillə, yəni hər bir şey bu avtomobildə var. Bunun da artıq mübahisəsini eləmirik. İzolyasiya. Biz ki, izolyasiya sistemi bahalı sistemdir. Ən yaxşı izolyasiya sistemlərindən biridir. Çox maraqlı bir məsələ var. Candar. Sən bilirsən də, biraz Çinlilər kodla danışmağı xoşlayırlar. Əlbəttə. Hə? Alın şüşəsinin arxa alt hissəsində Eyfel qülləsi, Zəfər tağları, Notre Dame kilsəsinin bir vizualını görmüş olursan. Bu siqnaldır. Mesajdır. Ki biz gəlirik. Dəlillər oğlum. Yəni kosmosdur da bu. Həqiqətən də kosmosdur. Yəni sən baxırsan, fikirləşirsən ki, bu cür yanaşma hətta köklü 100 illik, o söhbətimizin əvvəlində danışdıq, 100 illik yaşı olan şirkətlərdə bəzən bu yaxşı olmur. Keçirik drivingə. Möhkəm dayan. Məkəm də. Dəli. Çox dəli. 3.8 saniyə. Bu çəkidə öz sinifində ən yaxşılarından biridir. Yəni, indiyənə qədər gördüyüm ən yaxşı Çin elektrokarıdır.
Avropalılar, Avropalılar çox maraqlıdır ya. Eyni şirkət Polestar da istehsal edir. Elə bir ki, öz-özünü vurur, hə? Məncə, fərqli bazarlarda fərqli cür oynayır. Öz-özünü vurmur. Bəlkə də candar, bəlkə də, amma bu... Mən sənə deyim ki, belə həqiqətən kosmos maşındır. Mənim çox xoşuma gəldi. Artıb avtomobil satılıb, bu avtomobilin sahibi var. Xeyirli olsun. Ondan qabaq mən sürdüm. Amma qap pəncərədən tutmuş. Deməli, qapıya qədər hamısını buradan idarə edə bilirsiniz. Qapı necə açılsın? Open all windows. Bütün qapıları, pəncərələri aç. Oyda. Deməli, açıqdır. Deməli, nə inirsən? Deyirsən ki, ventilation, ventilasiya yarat mənə. Bir damcı hissəsini açır, ventilasiya yaradır, hava sistemini hamısını bu cür idarə edirsən. Və Çinlilərin mənə yaratdığı təəssürat ondan ibarətdir ki, onlar hal-hazırda bazarda olan elektromobillərin arasından hərəsindən ən yaxşılarını götürüblər və tətbiq ediblər. Bu qabaqdakı şey var, alətlər panel. Sanki bir motosikletdədir, düzdür. Amma adamı da narahat eləmir də, çox balacadır. Tesla'da tamamilə yığışdırıblar, hər şeyi ortaya atıblar da. Həm də həmişə bura baxa bilməzsən axı, sən düzdür, gözü ata bilərsən, gözünlə görə bilər, amma bura da baxmaq lazımdır da. Amma bir dənə minusu da deyim sənə, bax, şarj etmə yerinə qoyursan, qaz verəndən sonra telefon oradan hərəkət eləyir. Bax, bu minusdur, bunu məncə aradan qaldırmaq olar. Buradan piano kimi sensorlı, taktildir. Çox qəşəngdir. Mən sənə deyim ki, Candar, 90% halda, 90% halda mənim növbəti elektrokarım 3-4 ildən sonra Zikr ola bilər. İndi baxaq da Zikr 002 nə olacaq, 3 nə olacaq. Amma Zikr ola bilər. Bəzilə deyilər, ardı çirirsən, bəs kimlə niyə kesmirsən? Rəsmi gəlsin ki, biz bilirik ki, Zikr bizə rəsmi gəlmir. Artıq Azərbaycanda başqa bir şirkət, Volt şirkəti gətirir onu. Amma servis, ehtiyat hissəsi filan verirlər də, səhv etmirəmsə. Bəli, bəli. Bunları təmin edirlər. Ehtiyat hissəsi də var, ustası da var, hər şey də var. Və update sistemi olsun, sistemin yenilənməsi olsun, bunların hamısı var. Amma rəsmi gələndən sonra mənim keçə biləcəyim avtomobillərdən biri... Yəni, Porsche fikirləşirdim, Taycan. Aha. Taycanı fikirləşirdim də. Onu bu da belə fikrimi belə şeylə, dinin deyən görüm, ala Taycanı fikirləşsən, gəl otur bura görüm. Bax görə, çünki Panamera'ya da oxşayır. Zaten mənim Lincoln & Co həmişə belə beynimdə fırlanırdı. Çünki inanılmaz dərəcədə fərqli bir avtomobildir Lincoln & Co. Rəsmən Azərbaycana gəlmir, mən Avropada görmüşəm. Yəqin ki, Avropada növbəti səyahətimdə mən Lincoln & Co orada sürəcəm və test etməyə çalışacağım. Yekun. Siz elektromobil düşünürsünüz. Bazarda mövcud olan Avropa elektromobilləri sizin üçün tutaq ki, məqbul deyil. Tutaq ki, məqbul deyil. Və siz fikirləşirsiniz ki, bəlkə Çin olsun. Bir, Geely tərəfə baxırsınız. İki, Zikrin beyni verirsiniz. Zikrin gəlməsinin bazar üçün ən müsbət tərəfi bilsən nə oldu? Əslində, burada Geely Azərbaycan qazanır. Düzdür? Bəli. Geely Bakı mərkəzi qazar. Niyə görə? Ara Zikri belə eləyən, yəni elektrikini belə eləyən, gör benzinli necə eləyir də. Özə hibriddən, artıq Atlas Pro'da hibriddən gəyər axı. Ona görə mən sizə deyirəm ki, Geely alırsınızsa, yuxarı sinif, Manjaro, oyda, əyləc necə basılır, yüngül var. İki, sportiv Geely istəyirsinizsə, Tugela, elektromobil istəyirsinizsə, Zikr. Necə söhbətdir? Yəni, Geely, Volvo birliyi, valla, mən rəqib görmürəm. Qəşşəng. Oyda, necə girdi şeyə döngəyə? Fantastika.
Oyda heç belə ləzzət almamışdım ha. Çoxdandır. Bu sürüşdən çoxdandır belə ləzzət. Bax eyni şey mən Porsche-də yaşayırıq. Taycan mən test edəndə eyni havanı yaşayırdım da sportivliyinə görə. Amma Taycan daha sportivdir, daha aşağıdır, belə yığcamdır. Bu isə liftback-dir. Biraz off-road-a da oxşayır, biraz sportivə də oxşayır. Bir hibriddir də, simbiozdur. Ləzzətli. Mənim çox xoşuma gəldi. Sənin? Mən bayıldım. Mən arxası yəni həddini artırdım. Get BMW-ni sat qardaş. Yox, yox. Get BMW-ni sat. Əla. Siz avtobaza baxdınız. Geely Zeekr elektromobil. Xoşunuza gəldi? Yazın şərhlərdə. Görüşərik. Qismət olsun.